Xaricdə TikTokdakıları görürəm. Nəsə təqdim eləyirlər. Şəkil çəkir, nəsə maraqlı iş görür, nə söyrədir. Sən də bunun qarşılığında ona gül və ya şir atırsan. Azərbaycanda isə telefonu açdı, canlıya girdi, başlayır ki, mənə gül yollayın. Bu dilənçilikdir. Sən heç bir şey sunmadın. Qarşılığı olmadan insanlardan nəsə istəyirsənsə, bunun adı dilənçilikdir. Bu şərəfli iş deyil, şərəfsizlik də deyil, amma yaxşı iş deyil. RTV axşam azı istinadən xəbər verir ki, bu sözləri aktyor Elməddin Cəfərov Qız kimi YouTube layihəsində deyib. Sənətçi TikTokdan və oradan canlı yayıma girib, hədiyyələr istəyənlərdən danışıb. Elməddin onları dilənç adlandırıb. Cəfərov sosial şəbəkələrdə yazılan tənqidlərdən söz açıb. Bir çox tanınmış dünyasını dəyişdi. Bir Allah rəhmət eləsin yazmırlar. Ölüyə lənət oxumaq nə vaxtdan dəb oldu? Kimə şərəf gətirib? Ölüyə qarşı niyə aqressivik? Allah rəhmət eləsin sözünü leksikamızdan çıxarırıq. Üzülürəm bu duruma. Düşmənimiz olmayan hər kəsə Allah rəhmət eləsin deyə bilərəm. Baxıram nələr yazırlar. Səbəbini bilmirəm.